Salam ərz eləyəm əziz dostlara. Gedəyin ki, siz üçün bir tədad əlaim və nişanələri təfsir eləyim. Bir qara daşın üstündə ayaq rəddi ya başmaq rəddi təraşlanıbdır. Başmaq rəddimiz sol ayaqdır. Ayağın sağ-sol olmağı çox mühümdir. Çün hədəf baş barmağa sarı olar. Yəni hədəf düz ayağın rastasında olmaz. Ad-cana baş barmağa sarı mütəmayil olar. Kəndikarımız təh gəlibdir və əndazəsi də bir məmuli adamın ayağının əndazəsindədir. Vaxti ayaq rəddi nişanəsi bu səbkidə gəlsə, baş barmağın 7 ilə 10 qədəmliğin bərrəsi eləyəcəyik. Behtərin təfsir ayaq rəddi üçün bücürdür, vəli ayaq rəddi həmişə bücür gəlməz. Məsələn, əndazəsi yekə olay ki, o mövqə gələk ayaq rəddinin əndazəsini ölçək və qədəmə təbdil eləyək. Ya məsələn, ayaq rəddinin dibində eskənə, coğən və hətta şiar da olay ki, hərəsinin təfsiri mütəfavitdir. Ya dabanın dərin olmağı mümkündür cəhəti kavuşu təğyir verə və ayağın dalına sarı bizi hidayət eləyə. Hindi nişanəyə biraz uzaqdan baxayım, ta ətraf mühiti də görsənə. Nişanənin hər tərəfində namünəzzəm daşları müşahidə ediyor. Hindi bərayın ki, ayaq rəddinin vurudusunu dəqiq yerini tapayın, lazımdır bir miqdar tizbin olayın. Gələk mühitdə mütəfavit bir zadı tapayın. Baxıb görüyor ki, mühitin daşlarının hamısının rəngi roşəndir və təqribən ağ rəngidədirlər. Vəli daşı iki nişanə üstündə gəlibdir, qərədir və mütəfavit bir daşdır. Bu daş bir qərib daşdır və əl ilə bura qurulubdur. Baxıyor görüyor ki, ayaq rəddinin neçə qədəm qabaqlığında bir tədad mütəfavit daş vardı ki, bu nişanə daşın cinsindəndirlər. Pəs burada mütməyin oluyor ki, bizim hədəfimiz düz o nöqtədədir. Çün həm ayaq rəddinin rastasındadılar, həminki gert halətində qurulublar ki, hədəfi və vurudiyə məqbərəni biz üçün görsədək. Pəs bu rahatçılığa nişanəni rəmz-quşayi elədik. Bu təsvirdə daşın üstündə bir polomnəma müşahidə ediyor. Bəzi dostlar iştibahən bunu casaz biləylər. Heç mövqə qədimkilər dəfinəni bu rahatçılığa göz qabağında qoymaymışlar. Bəlkə bu özü və ünvanı bir nişanədir. Bu səbkə nişanənin casazı çox gizlin olay. Casaz polomnəmanın ətrafında olay. Vəli casaz bir səbkidə olay ki, kamilən həmrəngi səxrə və səxrənin həm təraz və həm səthi olay. Kamilən istidarşödə olay. Testesi dağılmaqla və polomnəmanın ətrafına mətə vurmaqla rahatçılığla polomnəmanın casazını tapmaq olar. Mühitdə behtərin nöqtə ki, casaz verə bilər. Bu daşın özüdür, yəni polomnəmanın ətrafı. Bu növ casazların çox mövqə dərpişi olmay və casazın ağzın, gəlin məlatla puşeş verəymişlər. Xob, burada təqribən mükəbi daşın divarəsində bir yekə coğan təraşlayıblar. Bu səbkə nişanə quzarı bir xat caygahı müşəxəs eləmək üçün icad olunaymış və bəstəcisi vardı məhdudəsinə. Əgər qədimi yolun böyründə gəlsə, Məsirün imtidadında caygahı görsədər. Məsələn, caygah, dejenəcəhbani, məbəd, əvariz və maliyyat caygahı ola bilər. Hətta ehtimali vardı ki, coğən ağzının ruberusunda bir yekə təpiyə işarə eləyə. Deməli olar ki, bu nişanə qədim zaman nəxşə bir tablo rahnuması var imiş. Bu səbkə nişanə, əgər uca dağın şibində gəlsə, dağın başında qəl'iyə işarə eləyər. Əgər dərənin qırağında gəlsə, məqbəriyə də işarə eləyə bilər. Bu nişanə heç mövqə altında ya diç qabağında bir şey verməz və görəysiniz ki, coğanın qabağı qazılan nöqtə kamilən beşro təbiidir. Buradakı coğanlar bir qraniti təxtə daşın üstündə gəliblər. Coğan nə qədər möhkəm və saf daşın üstündə gəlsə və piyaləyi olsa, o qədər də ərzişi yuxarı olar. Coğanların təfsirində həmişə cüziyyatdır ki, bizi rahnumayi eləyərlər. Coğanların səbkinə baxsız, görəcəksiniz ki, coğanlar bir-birinə təqribən yapışıqlıdırlar. Birinin əndazəsi o birisinə nisbət yekətərdir. Bu iki dənə coğanlar Kurukiyə iki dənə məzardılar ki, yan-yanadılar.
Cəhət yabidə xırda coğan ovlaviyyətdədir. Yəni məsir xırda coğana zarıyorlar. Vəli bu təfsir o şəraitdə əncam tapılar ki, coğanların yanında əlaimə cəhətdən nə olmuyor. Cüziyyatına diqqət eləyəndə görüyoruz ki, bir balaca iskənə burada vurulubdur. Və böyük coğanın kəfində də yenə də bir iskənə ya balaca coğan təlaşlanıbdır. Əgər qıraqdakı iskənə olmasaydı, hədəf düz bu daşın altında olacaqdı ki, iki məzar yan-yana və bir-birinə yolları olacaqdı. Vəli buradakı riz iskənə biz üçün məzarların cəhətini görsədik. Çün yekə coğan dərindir və içində də iskənə vardı. Bir məxsəni məzarla rubəru olacaq ki, tətfin məxsənin kəfindədir və divara qismətindən 2000-ci məzara varid olacaq. Çün balaca coğanın dərinliyi azdır. Pəs bunun məzarı və tətfini yekə coğana nisbət üzdə olacaq. Coğanların şişli bizə bəlləndirək məzarlar dədəbala ya inkin nənəbaladılar. Bu təsvirdəki coğanlar da təqribən həman mənini verəylər. Çün iki coğanların arasında bir şiar vardı. Bu şiar həm yolu görsədə bilər, həminki nisbəti xanavadəciyə işarə edə bilər. Çün burada əlaimə cəhətdən də yoxdur. Hədəf ya daşın öz altında olacaq, ya inki balaca coğanı sarı. Bu təsvirdə bir bağa numadı görəysiniz ki, jesti tədafuyu özünə tutubdur. Bağanın quyruğu və qışları yoxdur. Həmişə xatırınızda olsun ki, bağanın quyruğu və hətta qıçığın biri cəhəti görsədə bilər. Buradakı bağa üçün özün cəmləyib, pəs hədəfin altında verək. Əgər boynun uzatsaydı, hədəf ruberusunda olacaqdı. Bağanın altındakı səngən başdələr vurudunu görsədik ki, bağanın dik altında otaqaç verəcək. Axırıncı təsvirdə bir vurudi və dərpuşi müşahidə edirik ki, müstəqim otağa vəsl olay. Bu vurudi qurdaxmə vurudusudur. Vurudunun üstündə borişlər və təraşələri müşahidə edirik. Yenə də gələn videoda görüşərik. Ya həq!